Avropa İttifaqının xarici əlaqələr və təhlükəsizlik siyasəti üzrə sözcüsü Peter Stano İttifaqın adından çıxış edərək Azərbaycana dırnaqarası xəbərdarlıq edib. Maraqlıdır ki, Rusiya-Ukrayna müharibəsi, Qəzza zolağında baş verənlər və bu qəbildən olan bir çox qlobal münaqişələr davam edərkən, niyə Avropa İttifaqı, Avropa Parlamenti, ayrı-ayrı qərb ölkələri yalnız Azərbaycana hədəf alan bəyanatlar səsləndirir? Niyə Ermənistanın adından çıxış edir? Onu himayə edərək bitmiş bir münaqişəni yenidən alovlandırmağa, regionda gedən sülh quruculuğu prosesinə zərər verməyə çalışırlar. Və Ermənistan üçün ən dəhşətlisi odur ki, bəzi ölkələr və beynəlxalq təşkilatlar Ermənistanı öz maraqlarının qurbanına çevirir. Avropa İttifaqı Azərbaycana Ermənistanın ərazi bütövlüyünün pozulmasının qəbul edilməz olduğunu və münasibətlərimiz üçün ciddi nəticələr verəcəyi barədə aydın mesaj vermək üçün bütün imkanlardan istifadə edir. Avropa İttifaqının xarici əlaqələr və təhlükəsizlik siyasəti üzrə sözçüsü Peter Stano belə deyib. Stano İttifaqın eyni mövqeydə qaldığını bildirib, yəni öz təbirincə Azərbaycana dırnaqarası xəbərdarlıq edib. Maraqlıdır, niyə Avropa İttifaqı, onun ayrı-ayrı strukturlarının nümayəndələri elə hey durmadan hansısa mifik ərazi bütövlüyünün pozulmasından danışırlar? Görəsən onlar 30 ilə yaxın müddət ərzində Azərbaycan ərazilərinin işğalı faktından, Azərbaycanlıların etnik təmizləməyə məruz qalmasından bir dəfə də olsun narahatlıq keçiriblərmi? Bəlkə onlar hələ də Ermənistan Konstitusiyasında Qarabağa qarşı iddianın qalmasından xəbərsizdilər. Peter Stano'nun Azərbaycana qarşı istər Fransa rəsmiləri tərəfindən tirajlanan, istər bütün dünyada erməni lobisi, yəni Fransa dövləti ilə əlbir olan erməni lobisi və yaxud da rəsmi Ermənistan tezisləri ilə Azərbaycana qarşı fikirlər səsləndirməsi həm təəccüblü deyil, amma Avropa İttifaqı adından məhz bu diplomatik aqressiyanın aparılmasının Azərbaycan və Avropa İttifaqı münasibətlərinin körlənməsinə yönəlməsini anlamaq çətin deyil. Yeri gəlmişkən Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyinin rəhbəri Peter Mixalkonun açıqlaması da diqqət çəkir. İslamofobiyanın, antisemitizmin, polis zorakılığının baş alıb getdiyi Avropa İttifaqının nümayəndələrinin açıqlamaları öz gözündə tiri görməyib, özgə gözündə çöp axtarmağa bənzəyir. Bir çox Avropa ölkələrində, xüsusilə Almaniya və Avstriyada qaradərililərin son 5 ildə dəri rənginə, mənşəyinə və ya dininə görə ayrı seçkiliyə məruz qalmaları, Fransada hakimiyyətin öz ənənəvi antidemokratik siyasətinə uyğun olaraq kütləvi repressiyalar və polis gücü ilə narazı insanlara divan tutması, eyni zamanda bu ölkədə etnik mənsubiyyətinə, milliyyətinə, irqi və dini mənsubiyyətinə görə törədilən cinayətlərin statistikasının hər ötən il artması hər kəsə yaxşı məlumdur. Başqalarına tənqid etmək üçün ilk növbədə özün digərlərinə nümunə olmalısın. Yəni bu dövlətlərə də aiddir, beynəlxalq təşkilatlara da aiddir. Ancaq biz görürük ki, Avropa İttifaqı daxilində, Avropa İttifaqına daxil olan ölkələrdə xüsusilə son illərdə insan haqlarının pozulması ilə bağlı, demokratiya məhdudlaşdırılması ilə bağlı, irqçilik, ksenofobiya ilə bağlı xeyli sayda problemlər meydana çıxır. Qısacası, reallıqları görməzdən gələrək, sadəcə uydurma, mifik təhdidlərə görə Azərbaycana dırnaqarası xəbərdarlıq edənlər, Avropa ölkələrindəki islamofobiya və antisemitizm, miqrantlara qarşı zorakılıq hallarının artmasını göz ardı edənlər, yaxşı olar ki, bu məsələlərdən narahat olsunlar. Pərvin Muradzadə, ATV Xəbər.